Tikinti materialları yine bahalaşıb, səbəb ithalda yaranan problemlerle ve istehsalla əlaqələndirilir. Bəs mövcud qiymət artımı əmlak bazarına necə təsir göstərə bilər mi? Səbinə Vaqif qızı araşdırıb izləyək. Hal-hazırda bu dəqiqə pul taxtası 12, 13, 14 manat. Əvvəllər 10 manat, 12 manat. 6.70-ə satdığınızı keçən neçəyə satırdınız? 6.40-a, 6.30-a. Taxtanın hazırki qiyməti neçəyədir? Hazır şey qiyməti 330-335 manat arasıdır. Aha, bəs əvvəlki illərlə müqayisədə artım var yoxsa yox? Hal-hazırda belə biraz var. Qiyməti bahalaşanlar təkcə ixal olunan taxta və taxta materialları deyil. Ölkə daxilində istehsal edilən qum, çınqıl da artımla satılır. Yəni hazırki vaxt 60 qəpikdir qumun kisə satışı. Əvvəllər satırdıq 45-ə, 50-yə, 55-ə. Qiymətlərdəki artım o qədər böyük olmasa da ümumi satışa mənfi təsir etdiyi deyilir. Ekspertlər isə hesab edir ki, bazardakı durğunluq bahalaşma ilə əlaqəli deyil. Hazırda bir çox sahələrdə alış-veriş kəskin dərəcədə zəifləyib. Bu tendensiya hər il yanvar, fevral, mart ayında müşahidə edilir, sonrakı aylarda vəziyyət düzəlir. O ki, qaldı bahalaşmanı yaradan real səbəbə. Tikinti bazarında qiymətlərin bahalaşmasının ilkin səbəbi Rusiya ilə bağlıdır. Biz xüsusən taxta, dəmir məhsullarını Rusiyadan gətiririk. Taxta məhsullarında, lövhələrdə müxtəlif belə deyək, ölçülü həm də mebel sənayesində, həm tikinti sənayesində istifadə olan taxta, melamin lövhələrdə qiymətin bahalaşması var. Yol təsərrüfatında nəzarətin artırılması ona gətirib çıxartdı ki, qumun bir bahalaşması müşahidə edildik. İkinci bir nəzarət də karyerlərin qazılmasında çıxarıla bilən normativlərdir ki, bu da ekologiya nazirliyi, ekoloji standartlardır. Ekoloji standartların da nəzarət edilməsinə nəzarət güclənib və bu da ona gətirib çıxarır ki, karyerlər artıq karyerdə də qumun bahalaşması müşahidə olunur. Maraqlıdır, tikinti materiallarında müşahidə olunan mövcud bahalaşma əmlak bazarına təsir edə bilərmi? Tikinti materiallarının qiymətinin artımı ümumiyyətlə son illərdə daşınmaz əmlakın qiymətinə əhəmiyyətli təsir göstərə bilmir. Əgər material qiymətləri faizlə deyil, məsələn 5-10 faizlə deyil, məsələn dəfə ilə ifadə olunarsa, necə ki biz bunu 2022-ci ildə müşahidə etdik, o halda bəli, bu hesab edirəm ki, qiymətlərə əhəmiyyətli təsir göstərə bilər. Amma hal-hazırda biz tikinti materiallarının qiymətində qeyd etdiyim kimi əhəmiyyətli qiymət artımı müşahidə etmirik. Yəni var, artımlar var. Amma bu ayrı-ayrı materiallar üzrə maksimum 5-10% aralığındadır ki, bu da yenə deyirəm, tikintidə maya dəyərində, yekun dəyərdə ciddi dəyişiklik yarada biləcək bir səviyyə deyil. Ekspertlərin proqnozlarına görə yaxın bir neçə ayda tikinti materiallarının satışında kəskin qiymət artımı gözlənilmir. Amma bunu əmlak bazarına şamil etmək olmaz. Səbinə Vaqif qızı, Şamo İsmayılov, Xəyyam Kərimli, Ayırbə Xəbər.